beynəlxalq təşkilatlar Mehman Əliyevin azadlığa buraxılmasını tələb edir. Təəssüf ki, Azərbaycan hakimiyyəti bütün bunlara baxmayaraq öz represiya siyasətini davam etdirərək Mehman Əliyevi bugün də həbsdə saxladı. Mehman Əliyevin həbsi barədə qərar olduğu kimi bu qərar da siyasi sifarişlə verilmiş və Azərbaycanda demokratiya uğrunda mübarizə aparan insanlara, tənqidçi insanlara qarşı represiya siyasətinin davamıdır. Biz vəsatətdə onu göstərmişik ki, Mehman Əliyev heç vaxt cinayət məsuliyyətinə cəlb olunmayıb, onun barəsində heç vaxt heç bir qətimkan tədbiri görülməyib, iş yeri, fəaliyyət yeri, yaşadığı yer, ailəsi Bakıdadır. Öhdəsində 3 insan var, öz həyat yoldaşı, övladı və 90-a yaxın yaşı olan atası. Əfsar olsun, bütün bunlar nəzərə alınmadı və bizim vəsatət təmin edilmədi. İndi bu barədə qərardan aydın şeydir ki, biz növbəti apellyasiya şikayətini verəcəyik və həmin apellyasiya şikayəti də nəticə verməsə, özünüz bilirsiniz ki, ünvanımız haradır. Yəni Avropa Məhkəməsi var. Avropa İnsan Hüquqları Məhkəməsi. Bundan sonra hansı hərəkətlər edəcək müdafiə tərəfi? Yəni mən hər şeyi açıqlamıram. Ehtiyac yarandıqca biz müvafiq şikayətlərimizi, vəsatətlərimizi verəcəyik. Bəli, bəli, bəli. Özü də iştirak edildi, özü də vəsatəti dəstək elədi və xahiş elədi bu vəziyyəti nəzərə alsınlar. Onu da göstərdi ki, o da, mən də Mehman Əliyevə heç vaxtı heç bir rəsmi çağırış olmayıb, ancaq adi telefon zəngləri ilə o istintaq departamentindən dəvət olunub, yaxud da ki, şifahi qaydada. Necə ki, məhkəmə, apellyasiya məhkəməsinin həyətində ona təklif olundu ki, gedək, bir neçə sualımız var və həmin o suallara cavabları görünür, indiyən qədər alırlar. O vaxtdan da o azadlıqdan məhrum edilib.